Öten gece PKK terörçüleri Türkiye'de Kars-Erzurum Ihtar magistral yolunu bağlayarak kürov götürdüğü 70 nəfər arasında Azerbaycanlılar da var. Bu barədə məlumat ayınız presa Türkiye'de təhsil alan Sənan Musayev adlı tələbə verib. Onun sözlərinə görə 70 nəfər arasında 30'a yaxın Azerbaycanlı olub. Avtobusda olanlar Erzurum'a müalicə məqsədi ilə gediblər. PKK terörçüleri onların əlindən sənədlərini və pullarını alandan sonra bıraxıblar. Hazırda sənədsiz qalan şəxslər Azərbaycan tərəfə keçə bilmir. PKK'nın saxladığı avtobus Türkiyədən Naxçıvana gəlmiş, Türk şirkətinə məxsus avtobusdan 30-35'e yaxın Azərbaycanlı var. Onları 5 saat girov saxladıqdan sonra bıraxıblar. Tələbələrin sözlərinə görə terrorçular sərnişinləri düşürdükdən sonra avtobusu dərədən aşırdıblar. İndi isə onu çıxartmaq üçün texnikanı gözləyirlər.